Dostlar, xeyir, yenə biz gəldik digər məntəqədə yoxlanış aparırıq. Salam edək ki, hər vaxtınız xeyir olsun. Hamı yorumlar, təşəkkür edirəm. Hamıza əziyyət çəkdi, son havada biz yuvarını siz qoruyursunuz. Minnətdarıq sizə. Mən deyərdim ki, bizim məntəqələrin içində ən şəffaf keçirilən, ən müşahidə edən burada aparılan şəffaflıq buradadır. Görürsünüz ki, digər bu təxribat törədənlər, bəzi namizədlərin müşahidəçiləri, vəkilləri, Salahəddin Məndələri burada seçkilə müdaxilə edirlər. Düz o seçki qutusunun yanında deyənlər ki, burada görürsünüz o müşahidə olunmur. Məqsəd nədir? Seçiciyə pıçılamaq, 92-ci ildir. Bunlar aparıb evində sayardı bütün bu sandığı. Bugün bu şəffaflığı gözü götürməyənlər bir daha dərs olsun ki, Azərbaycanda keçirilən seçkilər tam şəffaf keçirilir. Və artıq bizim seçkilər prosesi digər Avropa ölkələrində də, hətta digər 300 illik tarixi olan Amerikaya da örnək olmalıdır ki, çünki bu ədalətlidir, bu uğurumuz budur bizim. Və bunu yaradanların hamısı minnətdarıq. Bu radikal müxalifət örgəşib ki, gələk atası, əlisi, vərisi, gələk bunlara xidmət edək. Bu yalan, doğruları qoyaq, gələk yalandan da aşağı. Ona görə biz başımızda Allah var. Biz doğru dürüst hamısını deməliyik və bizim işimiz nədir? Düzgünlüyü vətəndaşlara çatdırmaq. Kim başa düşür? Başa düşmək özü bilər. Biz öz sünnümüzdən istifadə edib, papara toxunmuruq. Hamıza minnətdarıq. Gəl, biz də bir daha yaxından tanış olaq olacaq. Təşəkkür. Allah sizə olsun. Və biz sizə inanırıq. Və bütün namizətləri uğurlar arzulur. Fərq etmir. Şəxsiyyəti, münasibəti, şəxsi onun kariyerası, kimsidir, nəçidir. Seçkilərə qatılıb, ona səs verən seçici inanın qazanır ki, gəlib bura kimi hamısına uğurlar arzulur. Və istəyirəm ki, digər məntəqələrdə sizin kimi şəffaflıq tam belə oxşar olsun. Təşəkkürlər edirik. Təşəkkür edirik. Sağ olun. Allah sizə olsun. Sağ olun. Hamıya bütün namizətlər müşahidəsi uğurlar arzulur. Sağ olun. Dostlar, biz burada yayımı dayandırırıq və mən digər məntəqələrə gedirəm. Bizi artıq 73 nəfər istəyir. Bəli, bu 92-ci deyil. Kimsə aparıb evində qutunu sayırdı. İnsanları zorla seçkiyə gətirdi. Bugün demokratiyadır. Bak, bu demokratiya budur ki, hər bir şəxs rahat evindən çıxır, qapıdan onu içəri girir, ictimai sabitçilik qorunan bir ölkədə. Rahat kim istəyir, onu namizədə səs verir. Yəni, Allah göydən gör ki, nə burada nə məntəqə sədrini tanıram, nə burada müşahidəçiləri tanıram. Göydə Allah yerdə mən gəlirəm, gəzirəm. Mən inşallah inanıram, seçirsəm. Seçilməsəm yerin mübarizəmiz tamam. Biz oturaraq millət vəkili yox. Biz elə xalqına, millətinə xidmət edən hər bir şeydə dövlətin uğurları üçün çalışan insan elə millət vəkili kimi statusa malikdir. Sağ olun dostlar.